74 yaşlı kişinin başında buynuz çıxıb. Hindistanlı Shyamlal Yadavanın dəri buynuzu 5 il bundan qabaq başından zədə aldıqdan sonra yaranıb. İlk vaxtlar şəxs başındakı şişkinliyi xüsusi narahatlıq yaratmadığından həkimə müraciət etməyib. Həkimlər müayinə etdikdən sonra bildirib ki, şişkinliyi xoşxassəlidir. İnsan dırnaqları və ya tükləri kimi keratindən ibarətdir. Həmçinin epidermal hüceyrələrinin sıxlaşmasıdır. Onun buynuzu əməliyyat edilərək götürülüb. Şişkinliyin hansı səbəbdən yarandığı dəqiq bilinmir.